Şəmkir rayonunun dağ kəndlərində olan Çənlibel Orta Ümum Təhsil Məktəblərinin əsaslı təmirə ehtiyacı var və hal-hazırda kəndin Səyyad Vəliyev adına tam orta məktəbində artıq təmir işlərinə başlanılıb. Qeyd edək ki, Çənlibelin hazırki sakinləri 1988-ci ildə Ermənistan-Azərbaycan münaqişəsi zamanı Ermənistandan gəlmiş və bu kənddə məskunlaşmış sakinlərdir. Şagirdlər və valideynlər bildirib ki, məktəbdə 1988-ci ildən hal-hazırki vaxta dək təmir işləri aparılmayıb. İndi isə artıq Səyyad Vəliyev adına tam orta məktəbində təmir işlərinə başlanılıb və məktəbdə əsaslı təmir işləri aparılır. Şagirdlərin ən böyük arzularından biri də məktəbin təmiri ilə yanaşı istilik sisteminin bərpa edilməsidir. Hazırda 2016-cı ildə məktəbin 9-cu sinifində oxuyuram. Biz ki, bu il məktəbimiz təmir olundu və mən çox istərdim ki, istilik sistemində çəkilsin. 1-ci sinifdən 5-ci sinifə qədər oxuduğum müddətdə məktəbimizdə təmir işləri aparılmamışdı. Ancaq indi dövlətimizə təşəkkür edirik ki, 5-ci sinifdə oxuyanda məktəbimizdə təmir işləri aparılır. Çox sevinərdik ki, məktəbimizdə istilik də çəkilsin. Məktəbin direktoru Tofiq Səfərov məktəb binasının geniş imkanlarına malik olduğunu bildirib və binada aparılan təmir işlərindən sonra şagirdlərin davamiyyətinin və tədrisin keyfiyyətinin daha da yaxşı olacağını qeyd edib. Mən bu məktəbdə 1996-cı ildən direktor vəzifəsində çalışıram. Məktəb ilk gündən, bax demək olar ki, vaxtilə Sovet dönəmində təmir olunmuş vəziyyətdə olsa da, Prezident cənab İlham Əliyevin bilavasitə təhsil müəssisələrinə göstərdiyi qayğının nəticəsi olaraq bizim məktəbdə təmir olunacaq məktəblər siyahısına düşmüşdür və artıq təmir işləri gedir. Və bir xahişimiz olardır ki, bizim məktəb həqiqətən bina nöqteyi nəzərdən çox geniş əhatəlidir. Ümumiyyətlə, bu çox kapital tutumludur. Amma bizim çox ciddi ehtiyacımız var məktəbimizin istilik sistemindən təmin olunması. Rizvan Pirnəzərov adına Çənlibel məktəbi də ali məktəblərə qəbul ilə bağlı böyük uğurlara imza atıb. Lakin 21-ci əsrin 80-ci illərindən istifadəyə verilən bu məktəbin də əsaslı təmirə böyük ehtiyacı var. Gültəkin Əliyeva, Kamran Əskiparalı, Rüfət Dağıyev, Dünya TV.